Azərbaycan Respublikası Prezidentinin 2023-cü il 14 iyun tarixli qeyri-yaşayış təyinatlı bəzi tikinti obyektlərinin istismarına icazə verilməsi ilə bağlı əlavə tədbirlər haqqında fərmanın icrası ilə əlaqədar Fövqəladə hallar Nazirliyinin Tikindədə təhlükəsizliyə nəzarət Dövlət agentliyi tərəfindən sənəd qəbulu həyata keçirilir. Fərmana əsasən müvafiq qaydada 1 iyun 2023-cü il tarixindəki Tikinti quraşdırma işləri başa çatmış qeyri-yaşayış təyinatlı obyektlərin istismarına icazənin verilməsi nəzərdə tutulur. Vətəndaşlar tikintidə təhlükəsizliyə nəzarət Dövlət Agentliyinin Bakı, Gəncə, Xaçmaz, Yevlax, Salyan, Lənkəran və Qəbələ şəhərlərində fəaliyyət göstərən sənəd qəbulu məntəqələrinə müraciət edə bilərlər. Ərizə forması, tələb olunan sənədlər və sənəd qəbulu aparılan ünvanlar haqqında müvafiq məlumatları Fövqəladə Hallar Nazirliyinin rəsmi internet saytından əldə etmək mümkündür. Qeyddəki qeyri-yaşayış təyinatlı obyektlərin istismarına icazənin verilməsi üçün ərizə və ona əlavə edilmiş müvafiq sənədlər qeyri-yaşayış obyektinin sifarişçisi və ya onun qanuni nümayəndəsi tərəfindən şəxsən təqdim edilməlidir. Sənədlərin qəbulu 1 yanvar 2025-ci il tarixinədək davam edəcək.